dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəylidir. Biz onunla ölkənin siyasi durumundan danışacağıq. Hoş gəlmisiniz Gültəkin xanım. Təşəkkür edirəm Röya xanım dəvətinizə görə. Çox sağ olun. Əvvəlcə soruşaq ki, bu islahatlar olması gözlənilirdi referendumdan. Ötən ilin sonu keçirilən referendumdan sonra belə gözləntilər vardı, proqnozlar vardı ki, hakimiyyət islahatlara gedə bilər. Amma bu olmadı. Sizcə nə səbəbdən hakimiyyət islahatlarda maraqlı deyil? Əslində düzünü deyim ki, nə mənim bir ictimai-siyasi proseslərdə iştirak edən bir şəxs olaraq, bir individ olaraq, nə də təmsil etdiyim Milli Şuranın islahatlarla bağlı heç bir gözləntisi olmayıb. Və referendumu biz öncədən Milli Şura olaraq hakimiyyətin çətin iqtisadi şəraitdə rüçaqları, deməli, qaykaları bərkitmək, bütün təsir imkanlarını gücləndirmək, bütün rüçaqları ələ almaq və daha da sərtləşdirmək siyasəti kimi bu istiqamətdə addım kimi dəyərləndirmişik. Və referendumun maddələrinə də nəzər salsaq, bu maddələr daha çox insan hüquqları və azadlıqlarının məhdudlaşdırılması, bu sahədə durumun sərtləşdirilməsi istiqamətindədir və çox ciddi məhdudiyyətlərlə şərtlənir. Hətta deməli Azərbaycan konstitusiyasında insan hüquqları və azadlıqları ilə bağlı 3-cü fəsildə ifadə olunan hüquq və azadlıqların məhdudlaşdırılmasının imkan verilməməsinə bağlı şərt olduğu halda belə deməli bu dəyişikliklər, bu konstitusiya dəyişiklikləri əslində konstitusiyanın özünə ziddir, antikonstitusiyadır. Çünki mahiyyət etibarıyla konstitusiyanın həmin o 3-cü fəsli ilə olan müddəasını deməli heçə indirir, onun mahiyyətinə kölgə salır. Bu baxımdan aydın idi ki, ilk əvvəldən aydın idi ki, referendum heç bir halda islahatların həyata keçməsinə xidmət etməyəcək, əksinə deməli hakimiyyətin vətəndaş cəmiyyəti üzərinə, siyasi institutlar üzərinə, bütövlükdə cəmiyyət üzərinə baskılarının artması və daha legitim əsaslarla həyata keçirməsinə xidmət edəcək. Düzdür, sizin sualınıza da müəyyən həqiqət payı var, çünki referendum həyata keçirilərkən deməli müəyyən struktur hakimiyyət axını, müəyyən struktur islahatlarının həyata deməli aparılacağı ilə bağlı deməli fikirlər səsləndirilirdi, vitse-prezidentlik institutunun yaradılması ilə bağlı fikirlər səsləndirilirdi və bir çoxları, xüsusilə də hakimiyyət cəbhəsindən olanlar, cinahından olanlar vitse-prezidentlik institutunun yaranmasını islahatlara aparan yol kimi təqdim etməyə çalışırdılar. Əslində bu belə deyil. Elə həmin konstitusiya islahatları ilə əgər parlamentin, ölkənin əsas təmsilçi orqanı, xalqın ali təmsilçiliyini deməli ifadə edən və həyata keçirən bir orqan tamamilə səlahiyyətsizləşirsə, səlahiyyət öz deməli hüquqlarından, səlahiyyətlərindən məhrum edilirsə, parlamentin buraxılması çox sadə bir prosedur xarakteri alırsa və ümumiyyətlə millət vəkilinin deməli təmsilçilik hüququ, toxunulmazlıq hüququ çox böyük bir sual altına düşürsə, belə olan halda aydındır ki, heç bir islahatdan danışmaq olmaz və ya gözlənilən islahatlar daha çox yəni hakimiyyətin möhkəmlənməsi və daha da repressiv xarakter alması istiqamətində olacaqdır. Və heç də təsadüfü deyil ki, bugünə qədər də hakimiyyət hətta islahat kimi təqdim olunan həmin o yeni institutların yaradılmasını belə həyata keçirə bilməyib. Vitse-prezidentlər institutu təsbit olunmayıb, vitse-prezidentlər təyin olunmayıblar. O zaman deməli referendum keçirilən ərəfədə belə bir fikir var idi ki, yeni parlament və prezident seçkiləri mütləq keçiriləcək. Heç bir seçki haqqında biz hələ heç bir xəbər almırıq, yəni bunun işartıları da yoxdur. Bütün bunlar onu göstərir ki, hətta o dar çərçivədə belə hakimiyyətin hansısa addımlar atmaq, hansısa hərəkət etmək imkanları çox məhduddur və yəqin ki, bu addımlar hakimiyyət düşərgəsində, onsuz da kifayət qədər kövrək olan o hakimiyyət düşərgəsində balansı poza bilər, düşərgənin monolitliyinə, orada olan qüvvələr balansını hansısa bir formada təsir edə bilər. Biz bilirik, bu düşərgə özü də yekcins deyil və tamamilə fərqli.
bəzi hallarda isə bir-biri ilə siyasi mübarizəsi hətta cəmiyyətə belə sızan yəni qütblərdən ibarətdir. Bu baxımdan mən düşünürəm ki, artıq referendumdan bir neçə ay keçəndən sonra artıq bütün gerçəklik göz önündədir. Bəs köhnə qvardiya barədə qəflətən radikal qərarlar verilə bilərmi? Çünki bu gözləntilər hələ də qalır cəmiyyətdə, müxtəlif ekspertlər hələ də gözləyirlər bunu. Əslində bu cəmiyyətin gözləntiləri həmişə olub və vaxtaşırı olaraq cəmiyyətə belə bir fikirlər səsləndirilib ki, prezident köhnə qvardiya ilə münasibətlərini bitirəcək, yeni gənc kadrlar irəli çəkiləcək, texnokratik hökumət yaranacaq, islahatlar başlayacaq. Ancaq faktlar bunun əksini deyir. Birincisi, mən artıq qeyd etdiyim kimi, yəni islahat istiqamətində, açılım istiqamətində addım atmaq niyyəti olan siyasi iqtidar bu tipli dəyişikliklər yox, fərqli konstitusiya dəyişiklikləri həyata keçirərdi. Məsələn, konstitusiya dəyişiklikləri çox labud idi, çox önəmli idi, ancaq tamamilə fərqli istiqamətdə olmalı idi. Avropa Şurasının Azərbaycan qarşısında əsas tələblərindən biri, mən niyə Avropa Şurasını xüsusi olaraq vurğulayıram? Çünki biz bu mötəbər təşkilatın üzvüyük və bu təşkilata daxil olarkən öz üzərimizə öhdəliklər götürmüşük. Həmin öhdəliklərdən biri də Azərbaycanda hakimiyyət bölgüsünün ədalətli bir şəkildə təmin olunması və parlament hakimiyyətinin güclənməsi, icra hakimiyyətinin isə zəifləməsi ilə bağlı öhdəliklərdir. Və yeri gəlmişkən onu da qeyd edim ki, elə bu günlərdə Qazaxıstanda həmin o istiqamətdə addımlar atılır və Qazaxıstan prezidenti Nursultan Nazarbayev kifayət qədər geniş dünya görüşünə malik olan, nə qədər avtoritar idarə etmə deməli yönəltsə də belə kifayət qədər Qazaxıstanda müsbət deməli addımları ilə tarixdə qalan bir insan artıq icra hakimiyyətinin zəifləməsi və öz səlahiyyətlərinin əhəmiyyətli bir hissəsinin parlamentə verilməsi istiqamətində addım atıb. Bu müasir dünyanın getdiyi bir yoldur. Müasir belə deyək də demokratiya və azadlıq seçimini etmiş qüvvələrin getdiyi bir yoldur. Təəssüf ki, biz bunun əksinə də müşahidə edirik. Məsəl üçün Türkiyədə əks proseslər gedir. Amma demokratik dünyanın, sivil dünyanın, insan hüquqları və qanunun aliliyini, özünün ali dəyərləri elan etmiş, rəhbər prinsipləri elan etmiş dünyanın getdiyi yol bundan ibarətdir. Amma nə yazıqlar olsun ki, bizim islahat gözlədiyimiz Azərbaycan hakimiyyəti bunun əksinə olaraq parlament hakimiyyətinin zəifləməsi və icra hakimiyyətinin güclənməsi yolunu tutdu həmin referendumda. Və məhz buna görə də bu dəyişikliklərin mahiyyəti, xarakteri, deməli həmin dəyişikliklərin əhatə etdiyi normativ aktların çevrəsi onu deməyə, normaların, hüquqi normaların çevrəsi onu deməyə əsas verir ki, bundan sonra Azərbaycanda yəni o köhnə qvardiyanın getməsi, yenilərin gəlməsi ilə bağlı fikirlərin yəni heç bir hüquqi, siyasi və deməli konseptual əsası yoxdur. Və eyni zamanda həm də onu qeyd edeyim ki, son dövrlər biz həmin o belə deyək də köhnə qvardiyanın xəttinin daha güclü olduğunu görürük. Repressiyalar səngimir, həbslər azalmır. Elə bu günlərdə Nardaran məhkəməsində çox dəhşətli hökmlər bir mənzərənin şahidi olduq. Çox ağır hökmlər hökm oxundu. Deməli 18 nəfər Nardaranlıya və ümumiyyətlə müttəhimlərə, yəni onların hamısı Nardaranlı deyildi, onlar arasında AXCP sədr Mavin Fuad Qəhrəmanlı da vardı, elə Talib bəy özü də Nardaranlı deyildi, digərləri vardı. Ancaq bütün bunlar onu sübut edir ki, repressiya maşını tam gücü ilə işindədir. O öz gücünü bir an belə öz işini dayandırmaq niyyətində deyil. Və nəzərə alsaq ki, bu repressiya maşınının arxasında da köhnə qvardiya dayanır. O baxımdan mən o köhnə qvardiyanın zəifləməsinin heç bir işartısını görmürəm. Amma düzdür, əgər proseslər bu istiqamətdə cərəyən etsəydi və hakimiyyət müəyyən açılma getsəydi Qazaxıstan kimi, parlamentin səlahiyyətləri artırılsaydı, icra hakimiyyətinin səlahiyyətləri azalsaydı, doğrudan da deməli savadlı kadrlara, müasir dünya görüşünə malik olan kadrlara yol verilsəydi, bu baxmayaraq ki biz siyasi qüvvə olaraq hakimiyyət uğrunda mübarizə aparırıq, mən Milli Şuranı nəzərə alaram. Baxmayaraq ki biz təbii ki özümüzün hakimiyyət iddiamız var. Bütün bunlara baxmayaraq mən şəxsən bu addımları alqışlayardım. Çünki bu ölkəmizdə avtoritarizmdən demokratiya keçidin bizim də arzuladığımız bir modeli olardı. Dinc modeli olardı, qansız modeli olardı, sakit modeli olardı. Hamımızın görmək istədiyimiz bir konstitusion modeli olardı və bizim arzuladığımız məhz belə dəyişikliklərdir.
Amma təəssüflər olsun ki, Azərbaycan hakimiyyəti cəmiyyətlə münasibətlərini gərginləşdirməklə, cəmiyyətin bütün təbəqələri ilə, siyasi qüvvələrlə, siyasi partiyalarla, siyasi təşkilatlarla, vətəndaş cəmiyyəti ilə, dindarlarla, cəmiyyətin bütün kəsimi ilə münasibətlərini gərginləşdirməklə hadisələrin fərqli və bizim heç bir halda arzulamadığımız bir məcraya yönəlməsinə təkan verir. Milli Şuranın son aylardakı fəaliyyəti də o qədər diqqət çəkmir. Yəni, siz də həmin qurumda təmsil olunursunuz. Nə müzakirələr olur? Qurum nələri müzakirə edib son aylarda? Röya xanım, icazə verin, bir balıcı razılaşmayayım sizlə. Yəni, Milli Şuranın fəaliyyətini diqqət çəkmədiyini məli gəyər demək bir balıcı ədalətsizlik olar. Düzdür, Milli Şuranın təbliğat imkanları çox məhduddur. Bizim ümumiyyətlə televiziya, efir imkanlarımız yoxdur. Milli Şuranın fəaliyyəti ilə bağlı deməli, bizim fəaliyyətimizi işıqlandıran əsas mətbuat orqanı Azadlıq qəzetidir. Bilirsiniz, Azadlıq qəzeti bağlanıb və onun rəhbər orqanlarına qarşı bu qəzetin çox ciddi repressiyalar var. Deməli, Azadlıq qəzetində çalışan insanların bir qismi saxta ittihamlarla həbsdədir, gülənçi ittihamları ilə, digərləri ölkədən qəzetin baş redaktoru Qənimət Zahid ölkədən didərgin salınıb. Və çox çətin bir vəziyyətdədir qəzet, saytı çalışdıran insanlar da daim istər maliyyə baskısı altında, istərsə də deməli, digər baskılar altındadır. Deməli, digər hakimiyyət kivlərinə heç bir çıxışımız yoxdur, bunu bilirsiniz. Hakimiyyət Milli Şuranın təbliğini bir mənalı olaraq qadağan edib bütün kivlərə və bütün kütlə informasiya vasitələrinə və ölkədə çox az sayılı belə məhdud internet televiziyaları var və ya kütlə informasiyaları var ki, onlar Milli Şuranın təmsilçiləri ilə ünsiyyətdən qaçmırlar, çəkinmirlər. Amma buna baxmayaraq Milli Şura fəaliyyətini davam etdirir və bir an elə son olaraq deyim ki, bir neçə gün bundan öncə biz deməli Milli Şuranın rəhbərliyi olaraq, bütövlükdə Milli Şura olaraq bizim əziz şəhidlərimizi 20 yanvar şəhidlərini birlikdə andıq və kütləvi bir tədbir keçirdik. Yəni cəmiyyət bunun şahidi oldu. Dünən deməli sırağa gün Milli Şuranın koordinasiya mərkəzinin toplantısı idi. Və biz həmin toplantıda deməli çox ciddi qərarlar qəbul etdik və o qərarlar içində arasında Nardaran deməli məhkəməsi ilə bağlı bəyanatıdır. O bəyanat artıq bu gün mətbuatda var. Milli Şuranın son dövrlər həyata keçirdiyi əsas fəaliyyətlərdən biri də Nardaran məhbuslarına müdafiəsi olub, diqqəti olub, onların məhkəmələrinin monitorinqini aparmaq olub, onlarla bağlı beynəlxalq təşkilatlarla əməkdaşlıq olub, bu məhkəmə prosesində olan qanunsuzluqları, haqsızlıqları dünya ictimaiyyətinin diqqətinə çatdırmaq olub və ümumiyyətlə Nardaranın işinin ifşası olub və mən düşünürəm ki, Milli Şura çox uğurla bu işi apardı. Düzdür, bunu biz tək aparmadıq, vətəndaş cəmiyyətindən, hüquq müdafiəçilərindən də bu işə dəstək verənlər oldu. Mən hər kəsə buna görə təşəkkürümü bildirirəm. Xüsusilə də bunu ona görə təşəkkür edirəm, təşəkkürümü xüsusilə ona görə bildirirəm və altını ona görə çizirəm ki, siz bilirsiniz ki, Nardaran məhkəməsində deməli, müttəhimlərdən Milli Şuranın rəhbərinə qarşı ifadələr almağa cəhd olmuşdu. Milli Şuranın sədri Cəmil Həsənliyə qarşı, XCP sədri Əli Kərimliyə qarşı və bu təbii ki, cinayətin baş tutmamasında, belə deyək də, bu böhtanın yeriməməsində ilk növbədə həmin o böyük mərtlik göstərmiş, böyük kişilik göstərmiş o, həmin o müttəhimlərin, Hacı Talib başda olmaqla Nardaran məhbuslarının xidməti var. Eyni zamanda dünya ictimaiyyəti qarşısında bu prosesin ifşasında əmək olan hər kəs sözsüz ki, qeyd edilməlidir və onun əməyini biz yüksək qiymətləndiririk. Və Milli Şuranın da bir daha qeyd edim ki, bu istiqamətdə işləri çox olub. Biz iki gün öncə qəbul etdiyimiz deməli, digər bir sənəddə başqa məsələlərə toxunmuşuq. Xüsusilə son dövrlər həbsdə olan insanların səhhəti ilə bağlı çox ciddi problemlər yaranır.
İlk növbədə mən bunu Nidaçı İlkin Rüstəmzadəyə aid edirəm. İlkinin vəziyyəti çox ağırdır, çox kritikdir. İlkin o qədər mərd, o qədər ləyaqətli bir insandır ki, bir gəncdir ki, o uzun, mənim ondan mütəmadi əlaqələrim var. Yəni mənə zəng vurur, söhbət danışırıq. O uzun aylardır bu ciddi ağrılardan, səhhətində olan problemlərdən əzab çəkirdi və hər dəfə də onu ictimailəşdirmək istəyəndə o bildirirdi ki, Hüseyin xan, mən gündəmə öz xəstəliyimlə gəlmək istəmirəm. Mən daxili bütün imkanları özüm tükədəcəm. Ədliyyə Nazirinin rəhbərinə müraciət etmişəm, Ombudsman aparatına müraciət etmişəm, Qırmızı Xaça müraciət etmişəm, Avropa Şurasına yazmışam. Yəni çox savadlı bir oğlu gəncdir İlkin və bütün hüquqi vasitələrdən axıra qədər istifadə etdi. Hətta ötən il o məhkəməyə bununla bağlı müraciət etmişdi. Ancaq təəssüflər olsun ki, məhkəmədə prokuror İlkinə bir nəzər salmaqla yəni tibbi rəyini vermiş, dırnaqarası tibbi rəyini, təbii ki, İlkin çox ciddi müayinələrdən keçməlidir və bildirmiş ki, yox, onun heç bir ciddi problemi yoxdur, amma əslində İlkinin çox ciddi problemləri var və artıq o kəskin ağrılardan çox ciddi əzab çəkdiyi üçün biz həyəcan təbili çalmaq məcburiyyətində qaldıq və ictimaiyyət də sağ olsun, çox insanlar buna qoşuldular. Digər məhbusların səhhətində problemi var, Faiq Əmirliyə bunu aid edə bilərik, digərlərinə aid edə bilərik, Faiq və ümumiyyətlə yemək yeyə bilmir, mədəsində ciddi problemlər olduğu üçün yemək qıda qəbul edə bilmir. Bilirsiniz, kənardan baxanda bu işlər insana asan gəlir. Amma nəzərə alsaq ki, Milli Şuranın tərkibində təmsil olan insanlar arasında nə qədər şəxs siyasi məhbusdur, nə qədər insan siyasi məhbus həyatı yaşayıb. Milli Şuranda təmsil olunan Azərbaycan Xalq Cəbhəsinin bugün çox sayda siyasi məhbusu var və inandırım sizi bu siyasi məhbusların dəstək verməyi, onların məhkəmələri ilə, onların hüquqi işləri ilə uğraşmaq, onlarla bağlı cəmiyyəti məlumatlandırmaq, onlarla bağlı həqiqətləri ortaya çıxarmaq bu doğrudan da ciddi bir işdir və Milli Şuranın fəaliyyətinin təəssüflər olsun ki, böyük bir hissəsi son dövrlər buna həsr olunur. Yəni, biz istəyərdik ki, biz bütün gücümüzü seçki islahatlarına, siyasi islahatlara, hüquqi islahatlara, iqtisadi islahatlara deməli yönəldik. Amma təəssüflər olsun ki, hakimiyyət onu məqsədli şəkildə bu siyasi məhbus problemi yaratmaqla bizim gücümüzün əhəmiyyətli bir hissəsini fərqli məcraya yönəldib və belə demək mümkünsə, bizi bir siyasi təşkilat olaraq əsas işimizdən qismən də olsa yayındırıb. Ancaq o insanlar da bizim əzizlərimizdir, onlar Azərbaycanda ədalət uğrunda, haqq uğrunda mübarizə aparır. Özdə biz ayrımçılıq qoymadan, ayrı seçkilik qoymadan bütün siyasi məhbusları müdafiə edirik. Yəni bizim üçün hansısa bir şəxsin Milli Şuranın üzvü olub-olmaması arasında heç bir fərq yoxdur. Bizim üçün İlkin Rüstəmzadə o həm Milli Şuranın üzvüdür, həm Nidaçıdır, eyni dərəcədə qiymətlidir və ondan öncə müsavat başqanının müavini Tofiq Yaqublu həbsdə olarkən o da bizim üçün həm Milli Şuranın üzvüdür, həm olmasaydı da belə çox dəyərli bir şəxsiyyət olaraq həmişə diqqətində saxladığımız insandır. Digərləri ilə bağlı, digər məhbuslarla bağlı da mən eyni sözləri demək istəyirəm. Yəni, qısaca olaraq onunla fikrimi yekunlaşdırmaq istəyirəm ki, Milli Şura bugün Azərbaycanda insan haqları, demokratiya uğrunda mübarizənin ön cərgəsindədir, ön cəbhəsindədir. Bütün məhrumiyyətlərə baxmayaraq, bütün deməli çətinliklərə baxmayaraq, kütləvi informasiya vasitələri ilə bağlı ciddi məhrumiyyətlər yaşamamıza, cəmiyyətlə ünsiyyətində ciddi problemlər yaşamamıza baxmayaraq, hakimiyyət tərəfindən problemlər yaşanıb, ciddi maliyyə problemlərlə üzləşməyimizə baxmayaraq, ciddi deməli digər qəbildən olan ciddi problemlər üzləşməyimizə baxmayaraq, hətta mən qeyd eləmək istəyirəm ki, bizim hakimiyyət Milli Şuranın toplantıları üçün yerin ayrılmasına belə əngəllər yaradır və biz dəfələrlə sessiyalarımızı keçirəndən sonra sessiya keçirmək üçün bizə yer təklif edən insanlar həmin yerlərindən məhrum olunublar, cəzalandırılıblar, onları polisə çağırıblar, hədələyiblər və bir çox hallarda onların icarə müqavilələri ləğv olunub, bu yerlərdən çıxarılıblar. Yəni bütün bunlar günümüzün reallığıdır, amma bunlara baxmayaraq mən çox sevinirəm ki, Milli Şuranın üzvləri, istər onun koordinasiya mərkəzinin üzvləri, istər onun ümumiyyətlə Milli Şuraya daxil olan deməli, bütün üzvlər, bütün bu çətinliklərə, məhrumiyyətlərə baxmayaraq öz mübarizəsindən dönməyiblər, öz deməli, yoluna sadiqdirlər və inşallah əminəm ki, biz birlikdə o dediyim məqsədə Azərbaycanda avtoritarizmdən demokratiya dinc keçidin təmin olunmasına çatacağıq və
Düşünürəm ki, bu günlər çox da uzaqda deyil. Amma özünüz də dediniz ki, hələ ki, üzvlərin və hansısa siyasi məhbusların müdafiəsi ilə çərçivələnib bu mübarizə. Yox, mən onu demədim. Mən demədim çərçivələnib. Mən dedim ki, bizim işimizin, bizi əsas işimizdən yayındıraraq gücümüzün bir hissəsini buna yönəldirlər. Amma təbii ki, bizim mübarizəmiz təkcə bundan ibarət deyil. Bizim fəaliyyətimiz daha genişdir. Mən bu barədə mən dinlədim sizi. Amma ölkədə, məsələn, qiymət artımı oldu. Tarif şurası birdən-birə elektrikin və qazın qiymətini qaldırdı. Üstəlik, erməni açılımı baş verib. Hakimiyyət bir erməni açılımı idi və ermənilər Bakıya gəlməyə də davam edirlər. Sizcə bu hadisələrə Milli Şura niyə etiraz eləmədi? Hansısa bir aksiyalar olmadı, piketlər olmadı? İcazəli olsun hətta. Röyə xanım, Azərbaycanda deməli, devalvasiyadan sonra, istər birinci devalvasiyadan sonra, istər ikinci devalvasiyadan sonra kütləvi tədbirlər keçirən və ölkədə baş verən bu haqsızlığa, insanların sosial cəhətdən müdafiəsiz qalmasına ən sərt reaksiyanı Milli Şura verdi. Bilirsiniz ki, biz birinci devalvasiyadan sonra da deməli, 2015-ci ilin mart ayında deməli mitinqlər keçirdik, kütləvi deməli tədbirlər keçirdik. Bizim son tədbirlərimiz, kütləvi tədbirlərimiz ötən il deməli sentyabr ayının 11-də və 17-sində oldu və həmin sonuncu mitinqlərimizin əsas tələbləri deməli konstitusiya dəyişiklikləri ilə yanaşı əsas tələbləri çərçivəsində talana son şüarı vardı və əgər siz həmin mitinqlərdə bizim Milli Şura özlərinin çıxışlarına nəzər yetirsək, bizim əsas diqqətimizdə olan məqamlardan biri, yəni konstitusiya dəyişikliklərlə bərabər, bəlkə də ondan daha üstün bir şəkildə əhalinin sosial durumu idi, insanların sosial vəziyyətinin ağırlaşması idi. Yəni, bu günə qədər Azərbaycanda bu səviyyədə son dövrləri mən nəzərə tuturam, kütləvi etiraz təşkil edən başqa bir qurum yoxdur. Yəni, bu nə olubsa, bu etirazı təşkil edən, bu etirazı Milli Şura, məhz Milli Şura təşkil edib. Ancaq o başqa məsələdir ki, insanlar, o geniş kütlələr, hansıların ki, hüquqlarının qorunması ilə bağlı Milli Şura bu qədər məhrumiyyətlərlə üzləşir, bu qədər məhbusu var, bu qədər baskı altındadır, üzvləri daim təqib olunur, üzvləri ilə bağlı daim cinayət işləri açılır və s. Bütün bunlara baxmayaraq təəssüflər olsun ki, hələ biz o cəmiyyətin, xalqın geniş təbəqəsinin iştirakını görmədik həmin mitinqlərdə. Və düşündük ki, görünür ki, xalqın hələ müəyyən bir zamana ehtiyacı var. Hələ bu etiraz üçün müəyyən bir zamana ehtiyacı var. Ancaq biz mitinqlər məsələsi bugün də bizim gündəmimizdədir. Əgər sosial şəbəkələrə nəzər salsaq, Milli Şuranın rəhbərliyinə daxil olan insanların siz sosial şəbəkədəki fəaliyyətinə nəzər salsaq, görəcəksiniz ki, sosial problemlər bizim üçün bir nömrəli problemlərdir, ən aktual məsələlərdir və biz Dağlıq Qarabağ məsələsi ilə yanaşı daim diqqətdə saxladığımız ən ümumdə prioritet bizim üçün məsələ Azərbaycan vətəndaşlarının sosial durumudur, yoxsulluqdur, qiymət artımıdır, sosial vəziyyətin gündən günə pisləşməsidir və bunun nəticəsi olaraq intiharların artmasıdır və s. və ilaxır. Yəni, bizim təbliğat imkanlarımız çox məhduddur. Əlimizdə olan Facebook imkanları var və həmin Facebook imkanlarını da siz təhlil etsək, monitoringini aparsaq, görərsiniz ki, bizim bu istiqamətdə fəaliyyətimiz kifayət qədər qənaət bəxşdir və çox görünən bir fəaliyyətdir. Amma mitinglərlə bağlı onu da vurğulayım ki, bəli, biz miting məsələsi bizim gündəmimizdədir. Biz daim koordinasiya mərkəzində bu məsələni müzakirə edirik və düşünürük ki, o sosial sifarişi hiss etdiyimiz ilk anda biz yenidən öncə olduğu kimi o mitinglərin təşkilatçılıq missiyasını üzərimizə götürəcəyik. Həm də Röyə xanım, onu qeyd etmək istəyirəm ki, sentyabr mitinglərindən sonra siz bilirsiniz, Milli Şuraya çox böyük baskılar oldu. Yəni, 200 nəfərdən artıq Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü və Milli Şuranın üzvü təzyiqlərə məruz qaldılar, həbs olundular, polisə çağırıldılar, onlar hədələndilər. Onlarla insan işindən uzaqlaşdırıldı. Deməli, 7 sutqadan 30 sutqaya qədər çox sayda insan həbs cəzası aldı, inzibati həbs aldı. Düzdür, cinayət işi açılmadı. Bu, özü də bir sevindirici hal kimi qeyd edir. Amma inzibati qaydada 200-dən artıq insan, 200-ə yaxın insan cəzalandırıldı, çox sayda insan işindən
məhrum edildi, işdən çıxarıldı. Milli Şuranın rəhbərliyinə daxil olan insanlardan 8 nəfər, Azərbaycan Xalq Cəbhəsi partiyasının rəhbərinə daxil olan insanlardan 7 nəfər baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə dəvət olundu və onlara siyasi fəaliyyətlərinə görə, Facebook fəaliyyətinə görə xüsusilə, eyni zamanda Nardaran deməli məhkəməsindəki aktiv iştirakına görə çox ciddi deməli xəbərdarlıq edildi. Bizim hörmətli həmkarlarımızın dediyinə görə onlara hətta hədə qorxu deməli səsləndirilib onlara qarşı bu tipli fikirlər səsləndirilib. Bütün bunlara baxmayaraq biz həm miting məsələsini gündəmdə saxlamışıq, həm digər vasitələrlə əlimizdə imkanımız sərəncamımız olan bütün vasitələrlə təbii ki xalqımızın haqlarını və hüquqlarını qorumaqda israrlıyıq. Buna qədər bu vaxta qədər ki bunu etmişik, bundan sonra da təbii ki bunu edəcəyik. Çox gözəl. Ancaq müxalifətin ümumilikdə təkcə Milli Şuranı nəzərdə tutmuram. Müxalifətin mübarizəsinin bir imitasiya xarakterli olduğunu deyən siyasi təhlilçilər də var. Həm də kifayət qədərdir. Siz hakimiyyətdə olarkən necə düşünürdünüz? Bu cür düşünürdünüzmü? Yəni bunları görürdünüzmü? Mən ümumiyyətlə müxalifətin mübarizəsinin imitasiya xarakterli olduğu fikirlərlə açıq rastlaşmamışam və bu fikri səsləndirən insanların da mən ciddi qəbul edə bilmərəm. Niyə? Çünki mən bayaqdan sadalayıram, müxalifət bu mübarizə nəticəsində nələri qazanır. Mən sizin dediklərinizlə razılaşıram. Qazandığımız, bəli. Təşəkkür edirəm. Qazandığımız həbslərdir, təqiblərdir, məhrumiyyətlərdir, işsizlikdir, maliyyə çətinlikləridir, cəmiyyətdən təcrid olunmadı və s. və s. Və bunun qarşısında müxalifət niyə imitasiya etsin ki? Yəni, bu qədər məhrumiyyətlərə qazancımız yalnız bu məhrumiyyətlərdən ibarət olacaqsa, müxalifət nə üçün mübarizəni imitasiya etsin? Mən əsla belə düşünmürəm. Mən hesab edirəm ki, nə hakimiyyət tərəfindən, nə müxalifət tərəfindən bu mübarizədə imitasiya yoxdur. Düzdür, hakimiyyət imitasiyadır, amma tamam başqa məsələdir. Onun hakimiyyəti qorumaq və bu istiqamətdə bütün deməli təzyiq metodlarından, bütün repressiya maşınının bütün imkanlarından istifadə etmək niyyəti çox səmimidir və bu məsələdə imitasiya etmir. Hakimiyyət sadəcə demokratiya görüntüsü yaratmaq məsələsində, ölkədə islahat görüntüsü yaratmaq məsələsində imitasiya edir. Amma mübarizəyə sırf gəlincə, bu mübarizədə nə hakimiyyət, nə müxalifətin mən imitasiyasının şahidini olmuram. Biz Azərbaycan müxalifəti olaraq bütün məhrumiyyətlərə baxmayaraq, həbslərə, təzyiqlərə, sıxıntılara, məhrumiyyətlərə baxmayaraq, xalqımıza, azadlığa, gerçək azadlığa, dövlət müstəqilliyimiz var, amma gerçək azadlığı sözün həqiqi mənasında azadlığa qovuşdurmaq üçün, demokratiya qovuşdurmaq üçün mübarizəmizi davam etdiririk, yolumuzu davam etdiririk. Müxalifət, hakimiyyət də bizi müxalifəti əzmək, baskılara məruz qoymaq, təqib etmək və öz hakimiyyətini davam etdirmək üçün öz mübarizəsini davam etdirir və kifayət qədər açıq və sərt mübarizə gedir. Bu mübarizə ortadadır, bir mənalı olaraq ortadadır və heç bir imitasiyadan söhbət gedə bilməz. Bəs hakimiyyətdə olarkən hiss edirdinizmi nə baş verir? Hakimiyyət daxilində ölkədə baş verənləri hiss edə, daha dərindən hiss edə bilirdinizmi? Röya xanım, elə şeylər vardı ki, onu təbii ki, sona qədər hiss edə bilmirsən. Amma yəqin ki, mən bunları hiss etməsəydim, mən bugün də hakimiyyətdə olardım, hakimiyyət düşərgəsində təmsil olunardım. Əgər mən bunu hiss etməsəydim, mən buna etiraz etməsəydim, mən bundan daxilən qəbullansaydım bütün bu hakimiyyətin davranışlarını, mən bugün də yəqin ki, o belə deyək də, suskun çoxluğun tərkibində olmaqda davam edərdim. Və bugün mənim tamamilə fərqli bir mövqədə olmağımın səbəbi də odur ki, hər şeyi dərk eləməsəm də, hər şeyi hiss eləməsəm də, nələr isə hiss edirdim və hiss etdiklərim, gördüklərim məni narahat edirdi. Siyasi məhbuslara olan münasibət, xüsusilə gənclərə olan münasibət, vətəndaş cəmiyyətinə olan münasibət, xüsusilə altını çizərək demək istəyirəm, bölgələrdə insanların, o sıravi insanların, kənd insanının baskıya məruz qalması, əzilməsi. Mən həmişə onu qeyd etmək istəyirəm ki, Bakıda insanlar bəlkə o qədər repressiya maşınının gücünü hiss etmirlər nəinki bölgədə. Çünki Bakıda insanlar yaşadığı rayonun polis rəisini tanımır, əksər hallarda prokuror tanımır. Amma rayon insanı
kənd cəmatı onların da belə baskısı altındadır. Onların istənilən addımına rayon icra hakimiyyəti rəhbəri tərəfindən, polis tərəfindən, prokurorluq tərəfindən, bəzi hallarda məhkəmə tərəfindən belə ciddi nəzarət olunur və belə olan halda mən bir rayon bölgə millət vəkili olaraq bütün bu vəziyyəti görürdüm və təbii ki, o daxilimdəki etirazı, hiss etdiklərim o nəticədə elə bir situasiya yaratdı ki, mən bugün deməli, parlamentdə yox, Milli Şurada təmsil olunuram. Tamam, onda son olaraq bir sual verin. Ölkədə iqtisadi və sosial böhran var. Bu, iqtisadçılar, həmçinin siyasətçilər dəfələrlə təkrarlayırlar. Amma hakimiyyət rəsmiləri bildirirlər ki, biz böhrandan çıxmışıq, ləyaqətlə, şərəflə çıxmışıq. Sizcə bu cür fikirlərdən sonra hakimiyyətin islahatlara gedəcəyi realdır mı? Yəni, hər hansı bir islahat gözləntiniz var mı? Mən elə gəlir ki, mən bu sualda cavab verdim. İlə ilk sualınızın cavabında bunu bildirdim ki, hakimiyyətdən heç bir islahat... Siyasi islahat olmasın, sosial heç bir islahat. Bilirsiniz, Azərbaycanda vəziyyət, iqtisadi vəziyyət o qədər acınacaqlıdır ki, o qədər sosial durum gərgindir ki, ölkə iqtisadiyyatı elə bir dərin böhrana qədəm qoyub ki, dərin siyasi islahatlar həyata keçirmədən bu iqtisadi böhrana çıxış yolu görünmür. Bugün artıq hansısa bir iqtisadi sahəndə addım atmaqla bu islahatları, deməli, iqtisadi vəziyyəti xilas etmək mümkün olmayacaq. Yəni, böhran nə qədər o qədər dərinə işləyib ki, bu böhrandan çıxmaq üçün çox kardinal, çox radikal addımlar atılmalıdır. Məsələn, bugün Azərbaycanı xilas etmək üçün Azərbaycanın xaricdən sərmayə gəlməlidir, çox böyük pullar gəlməlidir. Çünki ölkəmizdə iqtisadiyyat demək olar ki, yox bir vəziyyətindədir və ölkə iqtisadiyyatının, ölkənin ümumiyyətlə yaşaması üçün vergilərə cəlb olunan çevrə genəlməlidir. Amma biz bugün bu çevrənin nəinki genişlənməsinə şahid oluruq, əksinə sahibkarların daha çox iş yerlərini bağlamasını görürük. Belə olan halda Azərbaycanın çox böyük investisiyaya ehtiyacı var, çox böyük yatırımlara ehtiyacı var. Amma bugün Azərbaycan iqtisadi sahədə nə qədər qanunlar qəbul etsə də, vergi məcəlləsinə 200 yox, bəlkə 2 minlərlə dəyişiklik etsə belə, gömrük sistemi ilə bağlı yeni qanunlar qəbul etsə belə, investorlarda o inamı bərpa etmək mümkün olmayacaq. İnvestorlarda o inam ancaq o vaxt bərpa olunacaq ki, Azərbaycanda ədalətli məhkəmə olacaq. Və həmin ədalətli məhkəmə sabah investorun Azərbaycana yatırdığı pulun qarantı rolunda çıxış eləyəcək, təminatçı rolunda çıxış eləyəcək. Ancaq mən öz şəxsi müşahidəmə əsasən onu deyirəm ki, bugün hətta Azərbaycanda müstəqil məhkəmələr bərqara olsa belə, bu da Azərbaycanın böhrandan çıxması üçün yetərli olmayacaq. Çünki o investor hələ o məhkəmənin gerçəkdən müstəqil və ədalətli məhkəmə olmasına inanmayacaq. İnvestora o pulu Azərbaycana, o milyonları, ehtiyacımız olan milyardları Azərbaycana gətirtmək üçün o investor Azərbaycanda ədalətli seçkini görməlidir. Azərbaycanda ədalətli seçki sistemi bərpa olunmalıdır, ədalətli seçki institutları bərpa olunmalıdır və bu mexanizm işləməlidir. Yalnız ədalətli seçki institutları bərpa olunandan sonra ədalətli məhkəmə sistemi bərqərar olandan sonra Azərbaycana xarici investorların inamı yarana bilər, güvəni yarana bilər və onlar Azərbaycana gətirib özlərinin böyük sərmayələrini qoya bilərlər. Amma bugün hadisələrin indiki gedişatı onu demək əsas verir ki, bu ciddi deməli, siyasi islahatlar həyata keçirilmədən Azərbaycanda Azərbaycan düşdüyü iqtisadi böhrandan heç bir çıxış yolu görünmür. Yəni, iqtisadi böhran artıq özünün həcmi ilə, özünün mahiyyəti ilə, özünün ağırlığı ilə özünün ancaq siyasi həll yollarına köklənib. Siyasi açılıma köklənib və siyasi açılım olmadan iqtisadi böhranın, iqtisadi sosial çətinliklərin həlli yolu görünmür. Tamam, təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm, sağ olun. Sağ olun. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli idi. Siz müzakirə etdiyiniz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.